Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalanda satışa çıxmış yeni bir iki mərtəbə həyət evi təqdim edirik. Çox ucuz qiymətə. Dayanacağın yaxınlığında yerləşir. Gördüyünüz belə bir həyətidir qarşısında. Həyətinə tam et döşənib. Suyu, qazı, işıq, kanalizasiyası var. Kombi xətləri çəkilib. İki mərtəbə, üç otaqlı, tam təmirli həyət evidir. Belə bir qonaq otağımız var. Divarlar dekora bola işlənib, döşəməsi taxta laklanıb. Qiyməti çox münasibdir, qeyd edəcəm. Girəcəkdə dəhliz mətbəx bir yerdə yığılıb. Birinci mərtəbənin sanitar qovşağı, konfer metlağı hamısı öz qaydasında. Və qalxaq ikinci mərtəbə haqqında sizə ümumi məlumat verim. İkinci mərtəbədə iki otağımız var. Gördüyünüz otaqlardır. Üç otaq mətbəx sanitar qovşağından ibarətdir. Və digər bir otaq. Qiyməti 48 min manatdır. Nağdı pula satılır, nisiyə kredit yolu ilə verilmir. Bütün kommunallarla təhdiz olub, sənədi bələdiyyə sənədidir. Xırdalan şəhərində marşrut dayanacağına yaxın yerləşir. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər, sağ olun.